Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Mən Nurlan Məmmədli, yenidən YouTube Saz Dərsləri proqramından qarşınızdayam. Bu günləri sizlərlə yeni bir aşıq havasını, Dilqəmi Örgəməyə açacağıq. Onu qeyd edeyim ki, Dilqəmi də baş göydə ifa olunan aşıq havasıdır. Qoşma şeir növünə tələb edən aşıq havasıdır. Yəni bu hava ilə qoşma şeir növünə mənsub olan şeirlər oxunur. Abunə olmağa keçməzdən əvvəl sizlərdən yenidən kanalıma dəstək olmağı, abunə olmağı xahiş edəcəm və videodan əgər yararlandısa videonu bəyənməyi, paylaşmağı və altındakı rəylər bölməsinə öz fikirlərinizi, rəylərinizi yazmağı xahiş edəcəm. Sizdən dəstək olan hər kəsə də bir daha təşəkkürümü bildirirəm. Başlayaq Dilqəmi aşıq havası. Baş dübeytidə olduğu kimi, obisavarda olduğu kimi bu da baş pərdədən başlayacaq. Birinci, ikinci barmaqlarımız qoyulur baş pərdənin üzərinə, beşinci barmağımız qoyulur baş pərdənin yuxarı üçüncü qrupsinin üzərinə. Eyni cür başlayır. Bu birinci hissəmiz. İkinci isə belədir. Düşürük. Bir daha. Üçüncü isə şah pərdədən. Yeniden başa qaydırıq. Və yuxarısı. Bu üç hissəni birləşdirək. Başdan birinci hissədən başlayırıq. Üçüncü hissədən sonra yenidən ikinci hissəni ifa edirik. Sonra dördüncü hissəmiz şah pərdənin alt mizrafla ikinci barmaq. Yuxarı çim bir daha. Bu dəfə yuxarısını vurmuruq. Birbaşa keçirik 5-ci hissəyə. Bir daha 5-ci hissəni salırıq. Şah pərdədən düşürük bir pərdə. İkinci hissədən təkrar. Sonra keçir. Baş dübeyti havasında sadə ifa etdiyimiz kesidi burada Dilqəmi havasında kesilər sala bilərik. Burada bəzi hissələrimiz olacaq. Baş dübeyti ilə eynili təşkil edəcək. Kesidi götürək 6-cı hissəmiz. Bir daha başdan çalıram yenidən. 1-ci hissədən sonra keçid hissəmizə qədər.
yuxarı üçün vurandan sonra keçirik 7-ci hissəmizə. Bir də əlimdə bir balaca zədə olduğuna görə ola bilər pərdələrdə bir balaca ağrıq səsləri, qarışıq səsləri seviyərsiniz. Özür istəyirəm buna görə öncədən. Həqiqətən barmağımda və əlimdə zədə almışam bu yaxınlarda. Ona görə bir balaca ifadə bilə çətinlik çəkirəm. 7-ci hissəmiz. Şah pərdəni tuturuq. Birinci barmağına üst alt. 3, 1, yuxarısı, bir də. 8-ci isə. Düşürük ayaq divanı pərdə. Yenidən qaydıraq. Yuxarısı, bir daha 8-ci isə. Dokuzuncu ise şah pərdədən düşəcəyik kök pərdəyə. Bir, üç, üç, bir, bir, iki, iki, bir ardıcalığından hərəkət edəcəyik bir daha. Üç, bir, qalxırıq. Bir, üç, üç, bir. Şah pərdələrinə düşmüşük, şah pərdəyə də qayıdırıq. Mizra bardızılığı üst alt mizraqlarda ancaq əsas pərdələrinə qalxırıq. Sonra şah pərdələrinə düşürük, ayaq şah pərdəyə. Bayaq kök pərdəyə düşdü 2 dəfə, indi bir dəfə qalxacaq, ayaq şah pərdəyə. Orta pərdəyə qalxdıq, indi orta pərdələrinə düşürük, ayaq, üzr istəyirəm, bayatı pərdəyə. Yeniden tekrar. Yeniden keçir. Növbəti hissəmiz düşəcəyik. Ayaq şah pərdəyə. Burada əsas pərdədən çıxacaq yarım pərdəyə. 2-1. Düşürük. 2, 1. 1, 3. Qalxırıq. 1, 2. Yenidən lal barmaq. 3 pərdə qalxırıq. Şah pərdə. 1 də. Düşürük. Düşürük. Ay şah pərdəyə 2-1 ilə. Əsas pərdəyə qayıdırıq. Pərdə, şah pərdə. Bağlayıq. Bir də göstərirəm. Bir də, bu birincisi iki dəfədir. Şah pərdəyə, buradan əsas pərdəyə keçəcəyik. 1, 3, bayar 1, 2 idi, 1-3-ə qayıtdıq.
perde ve şah perde. Hilyede. Lal barmaqdan sonra. Sonra başını təkrar salıraq. Sonra bu hissəyə gəlirik. Ayaq tifanı pərdədən 5 dənə 1-2. Sonra 2-1. Vurub qalxır birinci barmağı. Eyni şeyi şah pərdədə. Bir daha təkrar edir bu ikisini. Sədən sonra gəlir ayaq divanı pərdəyə vurub düşəcəyik birinci barmağımızı. 2-1 qalxacaq. 3-1. Bir daha. Birincini düşürük, qalanları qalxırıq. Bir daha bax. 3-1. Şah pərdədən vurub düşəcəyik. Pərdədən şah pərdə. Sonra bundan sonra baş dubeytidə keçdiyimiz bir hissə var idi. Aşağıdan ayaq şah pərdədən 3-1-dən qalxırdıq baş pərdəyə qədər. O hissəni bu dilqəmiz havasında da ifa edə bilərik. Qaldığımız yerdən orta pərdədən düşürük. Baş dubeytdə belə deyil, dilqəmdə olacaq. Birbaşa şah pərdəyə. 3-1. Baş pərdə, şah pərdə. Bağlayırıq. Sonra ikinci sədən 7-dən təkrar. Hörmətli izləyicilər, istəyirəm başdan birinci hissəmizdən bu hissəyə qədər bir dəfə asla təkrar çalışsam. Bir də bir şey qeyd edeyim. Axırıncı çaldığımız hissə başlı beytdə oxşar olan hissəni tirmola ilə. Birincidən sonra ikinci dəfə təkrar çalanda tirmola ilə ifa eləmək lazımdır. Əgər biləyvə çatdırırsa, gücü çatırsa tirmanləməyə, tirmol edə bilərsiniz. Olmursa, sadə formada çala bilərsiniz. Tirmola şəklində göstərəcəm. Birinci belə idi. Şah pərdəni saxlayır. Tirmola da biləy sürətini artırır. Bu şəkildə axıra qədər. Ona görə də bir tirmola məşqlərini düzgün etmək lazımdır ki, biləyimiz düzgün tirmolaya örgəşsin, mizrabı düzgün vura bilək və
Və bundan sonra asan olacaq. Mahnının sonunda başdan axıra qədər ifa edəcəm. Orada termolar şəklini göstərəcəm. Yəqin ki, daha aydın olar sizlərə. Və sonuncu hissədə belə bir hissədir. Orta pərdəyə gəlirik. Yuxarı simi vurandan sonra. Birinci barmaqda 7 dənə üstümüz raf vuracağıq. 3-1 3-2 1-3 2-1 Bu hissə bir dəfədir. Bir də göstərəm. Və sonluğu keçən dərs keçdiyimiz həvalarda baş dubeytidə demək deyək ki, baş dubeytidə olduğu kimi sonluğu həmin şəkildə termola ilə verə bilərsiniz. Və dilqəmə havasını başdan sizlər üçün ifa edirəm. Ümid edirəm ki, mahnının tempini daha düzgün, daha dəqiq şəkildə öyrənə biləcəksiniz. Buyurun.
Bu kadar hürmetiniz ve izler. Dikkatinize göre bir daha teşekkürümü bildiririm. Ve bazı kusurlara göre özür istedim sizlerden. Elimde olan zeriye göre. Yani o sebepten de çok ağır olur diye. Bazı kusurlar olabilir ki olsun. İndiden özür istedim herkesten, izleyicilerden. Ve inşallah gelen dersimiz bir izleyicimizin isteğinden boş sarıtel havasını öğretmeye çalışacağım sizlere. İnşallah gələn görüşlərə qədər bir daha kanalıma abunə olmağı, kanalıma dəstək olmağı, videoları əgər yararlandısa bəyənməyi və paylaşmağı sizdən xahiş edəcəyim ki, daha çox şəxs bu videolardan, dərslərimdən faydalansın. Və video haqqında rəylərinizi videonun alt bölməsində, rəylər bölməsində qeyd eləmək sizdən xahiş edəcəyim ki, mənə də fikirləriniz maraqlıdır. Başqa hansı havaları öyrənmək istəyirsinizsə videonun alt qismində qeyd edə bilərsiniz. Bir daha dəstək olan hər kəsə təşəkkürümü bildirirəm. Uğurlar. Çalışın, öyrətdiyim hissələri daha çox məşq eləməyə çalışın ki, səbirsizlik göstərib arda axıra getməyə tələsməyin. Daha çox məşq eləyin ki, daha düzgün öyrənə biləsiniz. Gələn görüşlərə qədər, hələlik.